Biz Ağcabədi rayonu Kərizli kəndinin Həmdə xanım Məmmədquluzadənin ev muzeyinin işçiləri adından həkimimizi yad edirik. Tariye Salmanov elə bir oğul idi, elə bir qardaş idi ki, onun haqqında dastanlar yazılmalıdır. Həqiqətən də Tariyel şəhid olub deyə yox. Tariyel bizim əziz qardaşımızdır, kəndimizin igid oğludur. Tariyel haqqında mən bilmirəm, hələ də inana bilmirəm ki, Tariyelin yoxluğuna. Biz bugün torpağın üstündə rahat gəziriksə, rahat yaşayırıqsa, Tariyel həkim kimi oğulların, Tariyelin sayəsində. Allah şəhidimizə rəhmət eləsin. Şəhid həkim Taryan Salmanovun anım günü. Ermənistan Respublikasının ölkəmizə qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan hərbi təxribata cavab olaraq Azərbaycan Respublikası Silahlı Qüvvələri Ali Baş Komandan rəhbərliyi altında işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədi ilə vətən müharibəsinə başlamışdır. Azərbaycan Respublikasının suverenliyi, ərazi bütövlüyü uğrunda gedən mübarizədə rəşadət göstərən əskər və zabitlərimiz, arxa cəbhədə çalışan mülkü insanlarımız, bütövlükdə xalqımız əzm və iradə bir yumruq kimi birlik və həmrəlik nümayiş etdirərək düşmənə sardıcı zərbələr indirmişdi. Müzəffər Azərbaycan ordusunun zəfər yürüşünə dözə bilməyən düşmən təxribatlara əl ataraq günahsız mülkü insanları hədəfə almaqla müharibə cinayətləri törətmişdir. Vətən müharibəsində silahlı qüvvələrimizin 3000 nəfər hərbi qulluqçusu həlak olmuş, 100 nəfərdən artıq hərbi qulluqçumuz itkin düşmüş, 1000 nəfərdən artıq hərbi qulluqçumuz yaralanaraq sağlamlığını itirmişdir. İşğal altında olan torpaqlarımız, qəhrəman şəhidlərimizin, əskər zabitlərimizin, qazilərimizin qanı və canı bahasına azad olunmuşdur. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2020-ci il 2 dekabr tarixli sərəncamı ilə hər il sentyabrın 27-si Azərbaycan Respublikasında anım günü kimi qeyd ol. Bülbül asta oxu, külək asta əs. Burada Tariyel adlı bir cavan yatır. Dünyadan doymamış, kama yetməmiş, arzusu gözündə bir cavan yatır. Şəhidlik hər insana nəsib olmur. Uca Allahımız Tariyel kimi əziz qardaşlarımızı şəhidlik zirvəsinə layiq bildi. Can qutararkən canını fəda edən qəhrəman həkimimiz, sən bizim üçün ölmədin, sən hər zaman yaddaşlardasan. Zamanı gəldiyində hər kəs bu dünyadan köçəcək, amma sən həmişə cavan qalacaqsan, əziz qardaşım. Yoxluğun ölüm deyil, yaşayırsan, sən sağsan, zirvədə dalğalanan, sən üç rəngli bayraqsan. Qəhrəman həkimimiz Salmanov Tariyel. Gəlin Tariyel həkimin timsalında bütün şəhidlərin xatirəsini bir dəqiqəli sükutla yad edək. Qəhrəman həkim Salmanov Tariyel. 1988-ci il fevralın 7-si Ağcabədi rayon Kəhrizli kəndində anadan olub. 2005-ci ildə Azərbaycan Tibb Universitetinə daxil olub. 2011-ci ildə universiteti bitirib, 2014-cü ildə Ağcabədi Mərkəzi Xəstəxanasında fəaliyyətə başlamışdır. Türkiyə və Ərəb Əmirliyində ixtisas artırma kurslarında, seminarlarda, konferanslarda iştirak edib, qısa zaman ərzində Tariyel həkim rayon sakinlərin rəğbətini qazanıb, həkim peşəkarlığı, yardımsevərliyi, insanpərvərliyi ilə xəstələrin sevgisini qazanmışdır. Həkimliyi dillərdə gəzən Tariyel Salmanov 2020-ci sentyabr 29-unda könüllü olaraq cəbhəyə gedir, hərbi xidmətə qoşulur. Həkim bə hər bir işində vicdanlı olduğu kimi müharibə zamanında da həkimlik işinə sadiq olaraq düşmənin silahlı hücumu zamanı yaralanmış əskərləri qucağında və çiynində tibb məntəqələrinə təxliyə etmişdir. Oktyabr ayının 7-sindən 8-inə keçən gecə vətən müharibəsi uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Vətəni oğulları qoruyar. Sən vətən üçün canını fəda etdin, əziz həkimimiz. Azərbaycanın üç rəngli bayrağı dalğalandıqca sən bizim qəlbimizdə yaşayacaqsın. Biz səninlə fəxr edirik, sənin qarşında baş əyirik. Bir vaxt oxuduğun bu məktəb indi səninlə fəxr edir, ucalır Tariyel. Uğrunda getdiyin vətən sənindir, bu vətən sizlərdən bacalır Tariyel. Mübariz Cünərli, Polad Təkmətin, adın onlar ilə çəkilir indi.
Səni sevəcəkdir, səni sevəcəkdir hər an millətin. Bu torpaq, bu vətən elə sənindir. Səndən xatirədir müəllimlərinə. Hər sözün, söhbətin, cəld davranışın. Onların sən yoxsan gəlmir dilinə. O isti, o qaynar məsum bağışın. Hərdən gəl atanın yuxularına. Hərdən gəl atanın yuxularına. Təskinlik söylə ki, denən ki sağam. Sadəcə çəkilib uca göylərə. Denən mən əbədi yaşayacağam. Denən ki şəhidlər ölmür ayata. Denən ki şəhidlər ölmür ayata. Siz gözün yaşını başınıca tut. Əbədi məşəllər sönmür ayata. Nə olar, nə olar təsəlli ver dərdini obud. Bəlkə səsin ilə təsəlli tapar. Səsin məlham olar yaralarına. Atanı heç zaman unutma Taril. Hərdən gəl atanın yuxularına. Bu şeirim sənə məndən bir hitab. Yerin cənnət olsun, məkanın rahat. Qələbə eşqi ilə ey şəhid bala, təki bu arzuna, muradına çat. Döyüş başlayarkən vətən çağırdı. Hava qara bulutlu, yağış yağırdı. Ailəllə vidalaşıb getmək yağırdı. Getdi vətən uğrunda igid şəhidlər. Geri dönüb baxanda atamı gördüm. Arxamca su atan anamı gördüm. Yatarkən yuxumda balamı gördüm. Görmədi balasın igid şəhidlər. Düşməni məhv edib torpaq aldılar. Aldığı torpaqda canın qoydular. Güllərlə pusquda suz qaldılar. Yararaq pusqunu məhv etdi şəhidlər. Torpaq həsrətindən çoxu qocaldı. Düşməni məhv edib Qarabağı aldı. Şəhidlik zirvəsinə onlar ucaldı. Ucaldı zirvəyə igid şəhidlər. Ucaldı zirvəyə igid şəhidlər. Mübarək ruhuna salam şəhidim. Nə gözəl adı daşıyırsan sən. Quranda ayə var, şəhidlər ölməz. Qəlblərdə əbədi yaşayırsan sən. Könüllü olaraq bir yol seçdin. Ölməz qəhrəmanlar sırasındasan. Bu yolda canından, qanından keçdin. Sən də şəhidlərin arasındasan. Bugün açılacaq bağlı məktublar. Bugün şəhidlərin anım günüdür. Oxunar ürəyi dağlı məktublar. Şəhid rəsimləri önündə yığılıb. Hər biri bir əsər olan məktublar. Bugün oxunaraq cana gələcək. Göz yaşı altında yazılan sözlər. Bir əskər yazıb ki, ağlama ana. Bir əskər yazıb ki, darıxma balam. Bir əskər adları yazıb yan-yana. Bir əskər yarına göndərir salam. Bir əskər yazıb ki, dinlə qardaşım. Mən ana vətənə xidmət edirəm. Əgər şəhid olsam dostlarım kimi, ölmədən sənə vəsiyyət edirəm. Cənazəm gələndə başını dik tut. Anam da deməsin, ölüb övladım. Bir gün evlənərsən, ailə qurarsan. Oğlunun adı ilə yaşasın adım. Hələ çox əskərin məktubunda var. Toxunar qəlbin zərif yerinə. Göz yaşı altında solan sözlər. Göz yaşı altında yazılan sözlər.